niye bu mövzunu getirmişim gündeliğe? İstedim sizden bazı şeyler bir yerde müzakir edelim. Çünkü İqbal Ağazadə dünən ya sırağa gün Oğuz TV'de bir çıxış elədi. Çok ziyanlı ideyalar yaydı efirden. Çok zararlı ideyalar yaydı. Xalqı ruhdan salan, heydarizmə xalqı yöneldən, indiki açmadan bəbə yapışmağa məcbur eləyən. Ona göre ben verişin evvelinde bir söz dedim ki, liderin vazifesi, eğer misal üçün İqbal Ağazadə özünü etrafında olan 50-60 adamın lideri hesab edilsin, Ümit Partiyasında, onun vazifesi o 50-60 adama strateji, məqsədi göstermek, oraya giden yolu gösterip işıqlandırmaqdır. Arxasında gələn adamlar isə sadece ayaklarının altına bakıp İqbal Ağazadənin arxasında düz getirmədəki yıxılmasınlar. Budur siyasetin əlubbası, lideri bunun arxasında olanlar. İqbal Ağazadə dünən çıxıb televizyonda deyir ki, 5000 o bin adam gelsin tutsun mənim boynumdan deyir ki, get dur flankasının yanında. İqbal Ağazadə deyir ki, axıya yoxdur ki, axıya yoxdur ki. İqbal Ağazadə deyirlər ki, ey partiya sədri, sən doğrudan müxalifətsənsə, sən doğrudan bu rejimin getməsini istəyirsənsə, zəhmətsə xalqı hərəkətə gətir. Yəni xalq hərəkatını yarat, sən demirsən mən liderəm, öyle deyim mən prezident olmaq istəyirəm. O kadar gülünç bir mövqe sərgiləyibdir ki İqbal Ağazadə. Bir yandan deyim mən prezident olmaq istəyirəm. Çünkü deyir özdə olmaq istəyir, üstündən deyir bir mənəm. Özü gözəl bilir, Azərbaycanda o heç bir prezident olabilir. Ve prezident olmayacak adamların sırasında birinci yerdə İqbal Ağazadə gelir. Ama belə belə ki, adam doğrudan da özlədiyinə inanır. Üç nəfərdən biri budur. Yaxşı gözəl, mən de inandım, sana kabul edelim. Eğer sen doğrudan da özü lider hesab edirsənsə, bəs mənə sən göstərməlisən, o 5-10 min adama sən göstərməlisən ki, biz hara getməliyik, necə getməliyik, hansı metodlarla, hansı qüvvəylə, hansı üsulla, sən bizə nə vəd edirsən, sən bu 5-10 min adama aparmalısın. Adam çıxıb efirə deyir ki, yo, siz gəlin, bundan qabaq Əli Kərimi deyirdi, deyir ki, sonra çıxıb küsəmədə gəmdir bunların qabağında. Belə şey olmur. Siyasətçinin vəzifəsi xalqı küsə çıxartmaqdır. Xalqı təşkilatlandırmaqdır. Xalqı istiqamətləndirməkdir. Xalqa o mübarizə obyektini düzgün göstərməkdir. Mübarizə metodunu düzgün seçib ona öyrətməkdir. Xalqa mübarizə vərdişlərini aşılamaqdır. Yoxsa sən otağında kabinetində denen ki, axı yoxdur ki. O pişiyi de hani bir yüz istedim. Bu, ben bunu böyle təhkirime mənat demirəm ama benim İqbal Ağazadə böyük hürmətim var. Eğer o gün işlettiğim ifadelere göre İqbal Ağazadə özünü təhkir olmuş birisi, ben özür istedim. Ama dövlətim namına ben övladımda da keçmərəm. Bunu hamı bilsin. Ailə üzerinden keçsəm ben insan değilim, kişi değilim mi? Onu bilin bir dəli. İqbal Ağazadə'ye ait gözəl məsələ var. Deyir, ağzı, pişiyin ağzı ətə çatmayan da deyir, iyi gəlir. Kardeşim, sən eğer bazarmışsan neçə illərdir Ümit Partiyasını yaratmağa, sən neçə illərdir ortadasan bu axeyini yarada bilməmişsən, xalqı ətrafını cəlb edə bilməmişsən, indi başqaları bunu eləməyə çalışırsa, sən doğrudan da Heydərizmin əleyhinəsənsə, yenə də mandat eşqində deyilsənsə, zəhmət çək get dursan da bir işin qrupundan yapır. Yapışmırsansa, dur kənarda işinə məşğul ol. Ama sən durub, mənim xalqımı ruhdan salmaq üçün bu ifadəni işlədə bilməzsən. Axı yoxdur, axı yoxdur ki. Axı mənəm. Axı Mir Mahmud Minəloğludur. Axı Azərfi mahalləsidir. Axı bu günləri bizi izləyən on millərlə insandır. Və İqbal Ağacı dərsən vətənlər görün nə deyir. Deyirsiniz klaviatur arxasında oturanlara müraciət edir ki, əsl oturmuş orada deyirsiniz, get filan kəsin yanına. İqbal Ağacı elementar şey, bunu bilərək gözəl bilir. Çox savadlı adamdır, ayara bilir. O gözəl bilir ki, ilk növbədə bir hərəkəti qurmaq üçün informasiya yaymaq lazımdır. Bu gün də klaviatur arxada oturan sizlər məhz bu işlə məşğulsunuz. Məlumat yayırsınız. Bir elə ki təşkilatlandıq, kifayət qədər məlumatın insan kütləsi çatmasını bildik, onda küsüyə sağlandı. İqbal Ağazadə görəcəkdir ki, nə qədər adam var meydanlarda. İndidən bunlar hamımız əl-ələ verib, mənim xalqımı ruhdan salmaq, bir baxın, mübarizədən yayındırmaq və Heydərizmə bəhbər yapışmağa məcbur etməyə çalışırlar. Bu nə elən adamlar arasında sən vədənlər? Hamısı savadlı adamlardır, təcrübə adamlardır, İqbal Ağazadə başda olmağını. Bunlar çıxıb efirə elə belə bəlağatı danışırlar, qulaq oxşayan gözəl sözlər deyirlər, amma
Diqqətlə baxsa görəcəksiniz ki, hamısının bir də məqsədi var. Heydərzi müdafiə eləmək, İlham Əliyevə hakimiyyəti müdafiə eləmək ya da Mehriban Əliyevanın yoğunlaşmaq. Ya da hər hansı bir klana, mafiya, ya Ramiz Mehdiyevin klanına, ya bilmirəm, Kəbarət Heydərovun klanına kiməsə qulluq eləməkdir. Bir halqa qulluq eləmirlər. Ona görə də mən istəyirəm sizdən məsləhətləşək məsələləri ki, İqbal Azadə hansı televiziyada, Oğuz TV-də mən gözləyirəm, debat təşkilə çıxaq, açıq şəkildə bu debatı aparacaq ki, xalq bilsin ki, haqq hardadır.